Sumqayıtda yollarda hərəkətin təhlükəsizliyini təmin etmək məqsədi ilə reyd keçirildi. Reyd Sumqayıt Şəhər Polis İdarəsi Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları tərəfindən reallaşdı. Reydin keçirilməsində əsas məqsəd sərnişin daşıma sahəsində təhlükəsizliyi təmin etmə və nizam intizamı bərpa etməkdir. Tədbirdə həmçinin yük daşıma qaydalarına əməl etməyən sürücülər barəsində də ciddi tədbirlər görüldü. Şəhərin müxtəlif ərazilərində aparılan reyd zamanı sərnişin daşıma qaydalarını pozan, qeyri-qanuni fəaliyyət göstərən, sənədləri qaydasında olmayan, cərimələri ödəməyən, sürücülük hüququ olmayan sürücülər barəsində protokol tərtib olundu və avtomobilləri duracağa yerləşdirildi. Araşdırmalar zamanı hətta sərxoş halda avtomobil idarə edən sürücülərə də rast gəlindi. Bir neçə saat davam edən reyd zamanı 30-a yaxın sürücü saxlanılaraq barələrində inzibati tədbirlər görüldü. Yol nəqliyyat hadisələrinin qarşısının alınmasından ötürü Sumqayıt Şəhər Polis İdarəsi Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları şəhər sakinlərini təhlükədən qorumaq üçün bundan sonra da mütəmadi olaraq reydləri davam etdirəcəklər. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.